Dənizlidəki Pamukkale Universiteti xəstəxanasında 19 aylıq körpə təcili əməliyyat olunub. Uşağın mədəsindən çıxanlar həkimləri şoka salıb. Məlum olub ki, balaca Murad oyuncaq kimi istifadə edilən 17 ədəd maqnit muncuqudur. Həkimlərin sözlərinə görə maqnitlər uşağın mədəsində bir ay qalıb. Əməliyyatdan sonra xəstənin səhhətinin normal olduğu bildirilib. Valideynlərə isə daha diqqətli olmaq tövsiyə edilib. Əgər İsrail hücum etsə, Tehranın cavabı Avropa dövlətlərinin İsrailin bərpasına 10 milyardlar xərcləməyinə gətirib çıxaracaq. Bunu İran Milli Təhlükəsizlik Şurasının katibi Əli Şamxani deyib. İrana qarşı heyvanlığa 1,5 milyard dollar ayırmaq yerinə siyonist rejimi zərərin ortadan qaldırılması üçün onlarla milyard dollar maliyyənin tapılmasına diqqət yönəltməlidir, deyə o bildirib. Qeyd edək ki, İsrailin İrana qarşı əməliyyat hazırlığına 1,5 milyard dollar ayıracağı haqqında məlumat yayılıb.